Cəraiyun 1993-cü il aprelin 2-də Ermənistan tərəfindən işğal olunub. Kəlbəcər rayonunun ərazisi 1936 kvadrat kilometr, əhalisinin sayı isə 70 minə yaxındır. Kəlbəcər sakinlərı hazırda Azərbaycanın 59 rayonunda məskunlaşır. Kəlbəcərin işğalı nəticəsində 511 nəfər həlak olub, 321 nəfər itkim düşüb və qirov götürülüb. Rayona 761 milyon ABŞ dolları məbləğində ziyan dəyib. İşğal nəticəsində rayon mərkəzi, 150-yə yaxın kənd, həmçinin onlarla tarixi mədəniyyət abidəsi Bir muzey və isti susanatoriyası dağıdılıb. Kəlbəcərin işğalından sonra BMT Təhlükəsizlik Şurası 822 saylı qətnamə qəbul edir. Qətnamədə bütün işğalçı qüvvələrin Kəlbəcər və Azərbaycanın digər işğal olunmuş rayonlarından dərhal çıxarılması tələb olunur. Lakin indiyədək həmin qətnamənin irəli gələn hər hansı bir öhdənlik yerinə yetirilməyib. Kəlbəcərə dünya şöhrəti qazandırmış yuxarı isti su, aşağı isti su, keçdək, qara su, tutxun, mosçay Qoturlu su kimi böyük müalicə balneoloji təsirə malik mineral su yataqları da işqal ərazisində yerləşir. 1988-ci ildə aparılmış son meşə quruluşu işlərinin əsasən Kəlbəcər meşə təsərrüfatının ərazisi 32774 hektar təşkil edirdi. Bundan əlavə rayonda 8676 hektara yaxın konfor və safvoz meşələri, qiymətli balıq növləri olan çayların ətrafında yerləşmiş 11471 hektar qoruq meşələri 15531 qədər ətraf mühitə müahidəsiz əhəmiyyətli meşələr, 274 hektar yaşıllıqlar, 80 hektar meşə park zonası var idi. Meşələrdə bitən ağac və köllərin bir neçəsi Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilib. Kəlbəcər Azərbaycanın gözəl güşələrindən biridir. Kəlbəcər həm təbii sərvətlərlə zəngildiyinə görə, həm də iqliminin gözəlliyinə görə Əm də Kəlbəcərdə yaşayan insanların fədakarlığına görə həmişə respublikamızda çox hörmət, ehtiram içində olubdur. Kəlbəcər Azərbaycanın ayrılmaz bir parçasıdır, ayrılmaz bir hissəsidir və heç şübhə yoxdur ki, o gün gələcəkdir ki, Kəlbəcər rayonu Erməni silahlı qüvvələrinin işğalından azad olacaqdır. Heç nəyi unutmalıq? Biz Kəlbəcərə Mütləq qaydacıyıq.